İslam dünyasının en müqəddəs bayramlarından sayılan Qurban Bayramı bütün Müslüman ölkələrində təmtəraqla qeyd olunur. Bu il bayram miladi təqvimi ilə iyulun 9-u 10-u tarixlərlə təsadüf edir. Sayılı günlərin qaldığı bir vaxtda Azərtəcan Çəkiliş Qrupu qurbanlıq heyvan kəsmə və satışının həyata keçiriləcəyi ət kəsmə məntəqələrindən birinə yollanıb və mövcud vəziyyətlə, eləcə də qiymətlərlə tanış olub. Qurban bayramına hazırıq. İri buynuzlara az yer verilir, xırda buynuzlara çox yer verilir. Qoyun ismi özdəki erkək heyvanlar təmiz, sağlam, qurbanlığa yarayan heyvan olmalıdır. Qiymətlərimiz 15 manatdır qurban bayramından da əvvəl, indi də quzu əti 15 manatdır. Müştərilərimiz əvvəlcədən sifariş veriblər, biz sifarişləri qəbul eləmişik. Artıq qurban bayramına hazırıq, müştərilərimizi gözləyirik. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin mətbuat katibi Aysel Fərzəliyeva müsahibəsində adi günlərlə müqayisədə bayram günlərində daha çox heyvanın kəsimi və satışının həyata keçiriləcəyini nəzərə alaraq, əhalinin təhlükəsiz ət və ət məhsulları ilə təmin edilməsi istiqamətində həyata keçirilən tədbirlərin daha da genişləndiriləcəyini söyləyib. Ölkə üzrə 134 ünvanda heyvan kəsimi və satışı məntəqələri fəaliyyət göstərəcək və bu məntəqələrdən 61-də qurbanlıq heyvanların kəsimi və satışı xidmətləri, 54-ündə qurbanlıq heyvanların satışı, 19-unda isə yalnız kəsim xidmətləri vətəndaşlarımıza təklif ediləcək. Eyni zamanda bir sıra rayonlarda Qida Təhlükəsizliyi Agentliyi ilə razılaşdırılmaqla səyyar, çadır tipli kəsim məntəqələri quraşdırılacaq və bu məntəqələrdə də qurbanlıq heyvanlar baytarlıq nəzarətindən keçməklə, sanitar-gigiyenik tələblər gözlənilməklə kəsilərək sifarişçilərə heyvan cəmdəkləri təqdim olunacaq. Vətəndaşlarımız Qurban Bayramı günlərində 8-dən 20:00-dək kəsim məntəqələrinə yaxınlaşmaqla qurbanlıq heyvanların alışı, satışı, kəsimi xidmətlərindən yararlana bilərlər. Həmçinin Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Kənddən Şəhərə layihəsi çərçivəsində Bakı və Sumqayıt ərazisində bayramla əlaqədar olaraq onlayn satış yarmarkası da təşkil olunacaq. Xəyalə Cəfərova, Vüsal Taqiyev, Hümbət Məmmədov, Azərtac.